Salam əziz tələbələr, qeyd etdiyim kimi bu videoda sizlərə sabah qrupları və sabah qruplarında magistratura təhsil haqqında ətraflı məlumat verəcəm. Qeyd edim ki, bəzi ali təhsil müəssisələrinin bakalavr təhsil pilləsində sabah qrupları olduğu kimi, 2021-ci itibarən bəzi ali təhsil müəssisələrinin magistratura təhsil pilləsində də sabah qrupları yaradılmışdır. Öncəliklə qeyd edim ki, seçə biləcəyi mümkün ixtisasların siyasında sabah qrupu ixtisasları yer alan istənilən tələbə həmin sabah qrupu ixtisaslarına müraciət edə bilər. Magistratura təhsil pilləsini sabah qruplarında təhsil almaq istəyən tələbələr Dövlət İmtahan Mərkəzinin rəsmi saytı üzərindən, yəni DİMQOVAZ saytından seçə biləcəyi sabah qrupu ixtisaslarından ixtisas seçimini etdikdən sonra həmin ixtisasların yer aldığı ali təhsil müəssisələrinə müsahibə üçün dəvət olunurlar. Qeyd edim ki, ali təhsil müəssisələrinin magistratura təhsil pilləsinin sabah qruplarına olan ixtisas seçimi, ali təhsil müəssisələrinin magistratura təhsil pilləsinə olan ümumi ixtisas seçimindən öncə baş verir. Belə ki, 2023-cü ildə ali təhsil müəssisələrinin magistratura təhsil pilləsinə olan ümumi ixtisas seçimi 6-13 iyul tarixləri aralığında olduğu halda, sabah qruplarına olan ixtisas seçimi 3-6 iyul tarixləri aralığında olmuşdur. Bu siyahı da əvvəlkinin, yəni 2023-cü ilin sabah qrupu ixtisaslarının yer aldığı ali təhsil müəssisələri, sabah qrupu ixtisasları və onun altı ixtisasları, eləcə də həmin ixtisasların kodları yer alır. Əlavə olaraq onu da qeyd edim ki, bu ilin, yəni 2024-cü ilin sabah qrupu ixtisasları ilə bu il nəşr olunacaq Magistr 4 jurnalından tanış ola bilərsiniz. Həmin ildə, yəni 2023-cü ildə tələbəyə magistratura təhsil pilləsinin sabah qruplarının ixtisas seçimində 10 yer ayrılırdı ki, tələbə bu 10 yerə seçə biləcəyi mümkün bütün sabah qrupu ixtisaslarını seçə bilər. Daha sonra magistratura təhsil pilləsinin sabah qruplarına ixtisas seçim edən tələbələr 3-10 iyul tarixləri aralığında həmin ixtisasların yer aldığı ali təhsil müəssisələrinə növbəli şəkildə müsahibəyə dəvət olunurlar. Müsahibə zamanı tələbəyə təhsil aldığı bakalavr ixtisasına aid və dünya görüşü ilə bağlı suallar verilə bilər. Müsahibədə bir tələbənin bakalavr təhsilini sabah qrupu ixtisaslarında alması, ümumi orta müvəffəqiyyət göstərisinin yüksək olması, IELTS sertifikatının olması, magistratura imtahanlarında xarici dil blokundan doğru cavablarının çox olması, eləcə də dünya görüşünün geniş olması ona əlavə üstünlüklər verir. Müsahibə nəticələri ən qısa zamanda tələbəyə bildirilir ki, tələbə rahatlıqla ixtisas seçimini edə bilsin. Müsahibə nəticələri açıqlanmadan belə, sabah qrupu ixtisaslarına müraciət edən tələbələrdə digər tələbələr kimi 6-13 iyul tarixləri aralığında baş tutan ümumi ixtisas seçimində iştirak edib, seçə biləcəyi digər ixtisaslardan istifadə edərək 20 ixtisas seçimindən yararlana bilir. Tələbələr müsahibə nəticələri bəlli olduqdan sonra müsbət geri dönüş aldığı sabah qrupu ixtisaslarını seçə biləcəyi 20 ixtisasa əlavə edə və ya seçmiş olduğu 20 ixtisasdan bəziləri ilə dəyişdirə bilirdilər. Sevindirici hallardan biri də odur ki, bu il Xankəndi şəhərində yerləşən Qarabağ Universitetimizin bakalavr təhsil pilləsində sabah qruplarının yaradılması nəzərdə tutulub. Qeyd edim ki, 7-ci videoda biz ən çox ünvanlanan son 5 suala aydınlıq gətirəcəm. Hər birinizə uğurlar.